Sabirabad rayonunun Axısıxlı kənd sakinləri pay torpaqlarını birləşdirərək kooperativ yaradıblar. Bu, Azərbaycanda ilk toxum istehsalı kooperatividir. Yeni qurum kənd təsərrüfatı kooperasiyasının inkişafına dair 2017-2022-ci illər üçün dövlət proqramına və strateji yol xəritəsinə uyğun olaraq vətəndaşların könüllü birləşməsi əsasında yaradılıb. Sabirabad rayonu Axısıxlılar toxum istehsal kooperativinin təqdimatında kənd sakinlərinin planları açıqlanıb. Kooperativ Sabirabad rayonu Axısıxlı kəndində 231 ailəni birləşdirir və 750 hektarı əhatə edir və gələcəkdə də bu kooperativin ərazisinin daha da genişlənməsi planları vardır. Artıq yaranmış ikinci kooperativdir. Bildiyiniz kimi bundan əvvəl elə Sabirabad rayonunun Beşdəli və Yaxadəllə kəndlərini birləşdirən kooperativ fəaliyyətə başlamışdır. Sevindirici hallardan biri odur ki, artıq bu Axısıxlı kəndində yaradılmış bu kooperativ sırf ixtisaslaşmış kooperativdir. Toxumçuluq sahəsində yaranmış ilk kooperativdir. Və hesab edirik ki, nəinki aqrar sektorun inkişafında, ümumiyyətlə toxumçuluğun da gələcəkdə inkişafında bu kooperativin mühüm rolu olacaqdır. Kooperativin fəaliyyəti nəticəsində toxumçuluq sahəsində məhsuldarlığın daha da artacağı, daha keyfiyyətli məhsulun istehsal olunacağı gözlənilir. Dövlət tərəfindən göstərilən dəstək tədbirləri nəticəsində istehsal xərclərinin azalacağı, istehsal edilmiş məhsulun maya dəyərinin aşağı düşəcəyi də planlaşdırılır. 746 nəfərdir vətəndaşdır iştirak edən, 730 hektar sahəni birləşdirmiş hal-hazırda əlimizdə olan. İndi yaxın zamanlarda bu təbii ki artacaq, elə qalmayacaq yəni. 850 hektara qədər artılacaq yəni, artılacaq. Fəaliyyətimiz əsasən toxumçuluqdur, yəni buğda, arpa, indi irəliyən zamanlarda ola bilər, qarğıdalı da olar. Əsas məqsədimiz kənd təsərrüfatı məhsullarının inkişafını artırmaq, yüksək məhsuldarlıq əldə etmək və eyni zamanda əgər məhsuldarlıq yüksək olursa, demək gəlir də çox olur. Yüksək sortlu taxıl, arpa, buğda, başqa sortları yetişdirib qazanc üçün eləmiş. Eyni zamanda bu kollektiv bir təşkilatdır. Bu kollektiv təşkilat olanda hamı bir əl kimi, beş əbarmaq kimi yığışır, olur, bir çalışır, bir qazanc da, xeyir də, gəlir də, hamısı birlikdədir. Azərbaycanda ilk kənd təsərrüfatı kooperativi ötənin noyabrında Sabirabad rayonunda yaradılıb. Rayonun Beşdəli və Yaxadəllə kəndində 680 torpaq mülkiyyətçisi birləşərək birlik istehsal kooperativi yaradıblar. Kooperativin ümumi sahəsi 850 hektardır. Gələcəkdə digər rayonlarda da kooperativlərin yaradılacağı gözlənilir.